Ekologiya postu kimi tanınan ərazidə tikinti materialları bazarındakı yanğın daha da geniş miqyas alıb. Yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin helikopteri cəlb edilib. Səhiyyə Nazirliyi tərəfindən hadisə yerinə 4 təcili tibbi yardım briqadası göndərilib. Saat 09:15 üçün təcili tibbi yardım briqadalarına bir nəfər sahibkar müraciət edib. Ona yerində yardım göstərilib.